Salam dəyərli müəllimlər. Rus dili sertifikasiyasına bu gün, yəni sınaq olan dövlətin təşkil elədiyi rus dili üzrə sertifikasiyada sınaqda kurikulum sualları var idi. On dənə həmin sualları izah eləyəcəm bugünkü video yazımızda. Birinci suala baxırıq. Dərs zamanı bir neçə şagird müəyyən aralıqda dərsə gecikir. Bu proses digər şagirdlərin diqqətini yayındırdığı üçün öyrənmə prosesinə mənfi təsir göstərir. Verilənlər arasında müəllimin hansı fəaliyyəti bu prosesin təkrarlanmaması üçün səmərəli həll yolu ola bilər? Baxın, qiymətləndirmə meyarı ola bilməz. Bu dərsin əvvəlində biz qiymətləndirmə meyarını şagirdin nəzərinə çatdırırıq ki, şagird bilsin ki, biz onu bugün nəyə görə qiymətləndirəcəyik. Yəni, bunun bu situasiya aidiyyatı yoxdur, çıxırıq variantını. Dərsin hər mərhələsində refleksiya aparmaq. Dərsin hər mərhələsində refleksiya aparmırlar. Məsələn, dərsin girişində refleksiya aparmırlar, motivasiyadan istifadə edirlər. Refleksiyanın da bura aidiyyatı yoxdur. Çünki məsələ dərs izahı ilə bağlı deyil. Məsələ prosedurun icra olunmaması ilə bağlıdır. Fakt biz bilirik ki, dərs zamanı şagird dərsə gecikirsə, deməli dərsə gecikmə ilə bağlı prosedur yaratmaq lazımdır. Prosedur var. Baxın, şagird bir neçə şagird gecikir. Demir ki, hamı gecikir. Hamı geciksəydi, deməli dərsə gecikmə ilə bağlı heç kimə bu prosedur tətbiq olunmazdı. Prosedur yaradılmazdı. Digər şagirdlərin fikri yayınır, diqqəti yayınır. Bir neçəsi amma gecikib, deməli, nə etmək lazımdır? Sinif qaydalara riayət etməyin vacibliyini şagirdlərlə yenidən müzakirə etmək lazımdır ki, xəbərlər olsun ki, o prosedura riayət etməsələr onları cəza gözləyir. Çünki qaydada cəza var. Gözlənti və prosedura əməl olunmayanda biz qaydaya əl atırıq. Ona görə düzgün cavab C variantıdır. Məsələn, D variantı da ola bilməz. Sinif prosedur olan şagirdin yenidən tərtib etmək. Bu prosedur var. Var ki, digər şagirdlər əməl eləyir və onlar öyrənmə prosesində diqqətləri yayınır, bir neçəsi də əməl eləmir. Prosedura əməl olunmayanda bir də prosedur yaratmırlar. Gözlənti prosedura əməl olunmayanda biz qaydaya əl atmalıyıq. Ona görə C variantı seçdik. Daha sonra dərsə vaxtında gələn şagirdləri gecikənlərə nümunə göstərmək olmaz. Qıcıq yaranır digərlərində həmin nümunə göstərilən, örnək göstərilən şagirdlər. İkra hissi yaradır. Bu addım düzgün yanaşma deyil. Düzgün cavab olacaq 51-də C variantı. 52-ci suala baxırıq. Biraz böyüdüm. Hamısı görsəniz. İki şagird arasında konflikt yaranmışdır. Müəllim konflikti araşdırarkən məlum olur ki, şagirdlərdən biri həmişə digərinin kitabını gizlədir. Onu başqalarının yanında pərt edir. Sinifdə yaranmış bu problemi həll etmək üçün verilənlər arasından müəllimin atacağı hansı addım səmərəli hesab olunur? Baxaq. Şagirdlə danışmamış konflikt yaradan uşağın valideyni məktəbə çağırmaq. Hər primitiv şeyə görə valideyn məktəbə çağırılmır. Ona görə bu düzgün yanaşma deyil. Şagirdlə danışmamış. Bir danışaq lazımdır. Görək danışmaq lazımdır. Görək problem nədən qaynaqlanır. Bəlkə o biri şagird bunu incidir, bu məcbur qalır, bu addım atır. Bilmir yaxı məsələni. Bir danışıb ortaya çıxartmaq lazımdır. Bu düzgün gəlmir. Sinif iclası keçmək şagirdin məsələsini ümumi şəkildə həll etmək yox. Hər problemə görə sinif iclası çağırmırlar. C variantına baxaq. Konflikt yaradan şagirdi fərdi şəkildə söhbət etmək, problemin həllini onun özünü təklif etməsi şərait yaratmaq. Bəli, konflikt yaradan şagirdlə təklikdə danışırıq. Görək bir problemin kökü hardan qaynaqlanır. Bu şagird niyə belə addım atır? Bəlkə, məsələn, oynamaq, zarafat etmək məqsədindən eləyir. Bilmir yaxı bunu. Dəqiqləşdirək, söhbət edək və problemin həllini özü təklif etməsi şərait yaradaq ki, görə bu necə həll edirik. Çox vaxt müəyyən qaydalar yaradan da biz şagirdləri o prosesi cəlb edirik ki, onlar o qaydanın yaradılmasında iştirak eləyəndə onlara daha çox riayət edirlər. Bu səbəbdən də, məsələn, problemin həllini onun özünə həval etmək olar ki, təklif eləsin ki, görə bu problemi necə çözək. Çox vaxt onların iştirakı ilə təşkil olunan belə deyək, qaydalara onlar daha yaxşı əməl edirlər. Bu situasiyada da onu tətbiq etmək olar. Məsələn, D variantı direktorla danışmaq olmaz. Dəqiqə başa hər problemə görə direktorun yanına qaçmaq düzgün yanaşma deyil. Y variantında da şagirdlərin özləri istəməsələr də barışdırmaq da bir fayda verməyəcək, xeyir olmayacaq, yenə konflikt yaşanacaq. Ona görə problemi çözmək üçün fərdi danışmaq, söhbət eləyək, görək problem hardan qaynaqlanır, nə ilə qaynaqlanır, nədən qaynaqlanır. Cavab olacaq 52-də C. 53-ə baxırıq. Universitetdə hazırlaşan 11-ci sinif şagirdi hər gün çantasında onsuz da sən heç nəyə nail ola bilməyəcəksən cümləsi yazılmış vərəq tapır. Verbal bullying burada görürük. Verbal bullying yazılı şəkildə çantasına uşağın yazıb atırlar. Bu hal dəfələrlə təkrarlanır. Məlum olur ki, bunu şagirdin ən yaxşı rəfiqəsi edirmiş. Yazın da zarafat olsun deyə yazırmış. Deməli, düşünülməmiş bullying icra eləyib. Yəni, məqsədsiz bullyingdir. Zarafat məqsədi ilə olunur, amma yenə də
Sinifdə belə hal olmasın deyə, sinifdə belə hal baş verərsə, verilənlər arasında müəllimin atdığı addım hansı effektiv ola bilər? Həmin dəqiqə cəzalandırmaq düzgün deyil. Yəni, bu düzgün yanaşma deyil. Ümumi iclas çağırıb bullying edəni müzakirə çıxartmaq, bu da düzgün deyil. Bullying edənə qarşı eyni hərəkəti nümayiş etdirməsinə şərait yaratmaq. Yox, bu da düzgün yanaşma deyil. Tamamilə yanlış yanaşmadır. Müəllim bullying edənlə söhbət edib, bu hərəkətin səbəbini araşdırmağa çalışmalı, onu psixologa yönəltməlidir. Niyə? Bullyingin qarşısını alma yolları var və bullyingin qarşısını alma yollarından biri psixologla əməkdaşlıqdır. Fakt burada bullyingin olduğunu görürük və nə edirik? Qarşısını almaq üçün psixologla əməkdaşlığa keçirik. Ona görə düzgün cavab D variantıdır. Y variantı müəllim bullying edən ailəsi ilə danışıb onun problemini müəyyənləşdirəndən sonra xoşluqla sinifdən uzaqlaşdırmaq. Niyə sinifdən çıxarsan? Elə hər bullying halı olanda sinifdən uşaq çıxartmırlar ki, bu da düzgün yanaşma deyil. Düzgün yanaşma 53-də cavab olacaq D variantı. 54-də baxırıq. İnklüziv sinifdə autizm spektrli şagird var. Bu şagird təlim prosesində tapşırığı yerinə yetirməyə maraq göstərmir. Sinifdə gəzir. Fikrini bir yerə toplamır. Deməli inklüziv bir şagirdimiz var. Özünüz gördünüz situasiyadan. Autizm spektrli bir şagirdimiz var. Bu şagird təlim prosesində tapşırığı yerinə yetirməyə maraq göstərmir, gəzir, fikrini toplaya bilmir. İndi müəllimin hansı yanaşması doğru olar? Baxaq. Müəllim məktəbin psixoloqunu prosesə cəlb etməli, onun hər gün dərsdə iştirak etməsini təmin etməli, bir xeyir olmayacaq. Nə qədər psixoloq dərsdə otursun? Müəllimin özü bir addım atmalıdır. Ona görə A variantı uyğun gəlmir. Müəllim şagirdin valideyni təlim prosesi cəlb etməli, hər zaman onun şagirdlə birlikdə sinifdə oturmasına şərait yaratmalıdır. Mümkünsüz olacaq, valideyn hər gün dərsə gələ bilməz. Həm də bu düzgün yanaşma deyil. Müəllim şagirdə verdiyi tapşırıqları fərqli etməlidir. Bu olar, inklüzivliyi nəzərə almaqla fərqli etməlidir ki, şagird tapşırıq yerinə yetirməyə maraq göstərsin. Bu uyğun gəlir, inklüzivliyi nəzərə almaq baxımından. Müəllim şagirdi təlim prosesini cəlb etmək üçün onun ən birinci sırada oturmağa o da bir fayda verməyəcək. O da bir fayda verməyəcək. Birinci partada 30-dur. Daim nəzarət elə. İşə yaramayacaq. Mənim şagirdə çox ünsiyyət qurmalı. Tez-tez onu tərifləməli. Bu da fayda vermir. Autizm spektrli şagirddir. O inklüzivlik nəzərə almalıdır. O fərqlilik nəzərə almalıdır. Universal dizaynla istifadə etmək lazımdır. Cəlb elə. Müxtəlif yollarla dərsi çatdır. Onun müxtəlif yollarla təqdim etməsinə şərait yarat. Bu xüsusiyyətləri görürük biz bu sualda. Ona görə cavabımız 54-də olacaq. S variantı. 55-ci suala baxırıq. Müəllim dəfələrlə xəbərdarlıq etməyinə baxmayaraq, şagird telefonla oynayır və dərsin gedişinə mane olur. Hansı addımımız problemi həll etmək üçün səmərəlidir? Baxaq. Dəfələrlə xəbərdarlıq etməyinə baxmayaraq telefonla oynayır və dərsin gedişinə mane olur. Hansı addımımız problemi çözəcək? Şagirdin telefonu əlindən almaq və qaytarmayacağımız demək yox. Şagirdlə və müəllimə hörmətsizlik etdiyi üçün şagirdə danlamaq bu da bir fayda verməyəcək, xeyir olmayacaq. Çox danlaq eşidən şagird onu öyrəşir. Əlavə tapşırıq verməklə cəzalandırma tətbiq etmək yox. Telefonla bağlı problem var. Baxaq görə nəyini yə bilərik. Davranışın səbəbini anlamaq, fərdi söhbət aparmaq və birlikdə özü üçün qaydalar təyin etmək. Baxın, şagirdin qaydaya əməl etmədiyini görürsünüzsə, dəfələrlə xəbərdarlıq etməyinə baxmayaraq, dəfələrlə telefonla oynayır, dərsin gedişinə mane olursa, deməli biz nəyini məliyik? Elə qaydalar hazırlamalıyıq ki, şagirdin həmin qaydanın hazırlanmasında iştirakını təmin etmək. Onda o qaydaya əməl eləyir. Onda şagirdlərin iştirakı ilə hazırlanan qaydalara şagird əməl eləyir. Ona görə ən uyğun, ən düzgün variant, real variant bu olur. Sinifdə telefon işlətmək olmaz qaydasını qoymaq və şagirdin marağına xidmət edən tapşırıqlar vermək yox. Sinifdə telefon işlətmək olmaz qaydasını qoymaq. Onsuz da sinifdə telefon işlətmək olmaz da. Qayda var, amma əməl eləmir. Dəfələrlə xəbərdarlıq etməyinə baxmayaraq əməl eləmir. Belə olanda son çıxış yolu mən nə etməliyəm? Onun iştirakı ilə qaydanın hazırlanmasını təmin edək ki, əməl etmirsə, özünün iştirakı ilə hazırlanan qaydaya daha yaxşı əməl eləyəcək. Cavab olur 55-də. D variantı. 56-ya baxırıq. Səncə Benjamin Franklin niyə bu qədər məşhurdur? Mənim fikrimi soruşur. Mənim. Niyə məşhurdur? Mənə deyir. Mənə ünvanlanır. Mən münasibət bildirəcəm. Mən fikrimi ortaya qoyacam. Məsələyə qiymət verən, münasibət bildirən şəxs mənəm. Öz mövqeyimi ortaya qoyuram. Səncə deyir. Deməli, cavab nə olacaq? Dəyərləndirmə mərhələsi.
mənim fikrimi soruşur. L6 cavabımız olur. Dəyərləndirmək C variantı. 57. Hansı rəy konstruktivdir? Bütün rəylərə baxın. Heç izah eləmək istəmirəm. Baxın bir dənə rəylərə. B variantı. Birinci meyara rubrikin, məsələn deyir ki, yazında maraqlı fikirlər olsa da əvvəlcədən sizə təqdim olunan rubrikin birinci meyarına cavab vermir. Maraqlı fikirlər olsa da hansı maraqlı fikirlər heç o da deyilməyib, ümumi deyilir. Cavab vermir olmaz. Səhv cavabların sayı düz cavablarından çoxdur. Negativə köklənmək lazım deyil rəydə. Biz konstruktiv rəy verəndə pozitivə köklənməliyik, negativə yox. Negativə köklənib 1. Mətnə bağlı suallarda çox ciddi səhvlərim var, diqqətli ol. Negativə köklənib, həssaslıqla rəy verilmir, ona görə bu da olmaz. Müzakirədə fikirlərini aydın ifadə etdin, əla, amma yoldaşların da danışıqla fürsət vermirsən. Keçən dəfə də belə eləmişdim, belə olmaz. Negativ rəy olmaz. Negativə köklənmə. Baxın, B-də də, S-də də, D-də də sanki həssaslıq pozulur. Əşyanı səliqəli düzətmisən, amma bəzi hissələrdə parçaları düzgün birləşdirməmsən. Niyə belə etmisən? Mühakimə edirsən sanki şagirdi. Sən keçən dəfə də bunu belə demişdim. Sənə keçən dəfə də bunu demişdim. Bax, negativ olmaz. Negativ olmaz. Biz həssaslıqla, ümumiyyətlə, konstruktiv rəy deyəndə rəy gələcəyə yönəlmiş olmalıdır, rəy spesifik olmalıdır, rəy idrakə yönəlmiş olmalıdır, rəy vaxtında verilməlidir, rəy həssaslıqla çatdırılmalıdır. Həssaslıqla rəy çatdıranda bir zəhmət pozitiv olun, negativə köklənmək lazım deyil. Üstəgələk, orada başqa bir məqam rəy verən zaman digər şagirdi nümunə çəkmək, örnək göstərmək olmaz, bunu da unutmaq olmaz. Biz görürük ki, bütün variantlarda o negativlik var. İndi A variantına baxaq. Hesablamaların doğrudur. Məsələnin şərtini oxuyarkən bütün verilənləri özündə qeyd etsən, hər zamanı unutduğun heç nə qalmayacaq. Gələcəyə yönəlmiş rəy verir, istiqamətləndirir. Negativlik yoxdur. Tam, dolğun, düzgün, effektiv, konstruktiv rəy 57-də A variantı olacaq. 58-ə baxırıq. Müəllim rus dili dərsində şagirdlərə müxtəlif ölkələrdə insanları yoluxucu xəstəliklərdən qorunma yollarını araşdırmağı və maarifləndirici plakat hazırlamağı tapşırır. Fəaliyyətə səsən müəllim inteqrasiyanın hansı növü reallaşdırır? Bax, rus dili dərsidir, müxtəlif ölkələrdə 7 coğrafiya çıxdı, insanların yoluxucu xəstəliklər biologiya mövzusudur. Bunu araşdırmalı maarifləndirici plakat hazırlamalıdır. Bax, fənlər arası inteqrasiyanı gördün. Rus dili dərsində bunu icra edirsə, biz burada fən daxili inteqrasiyanı da gördük. Plakat hazırlayacaq. Yoluxucu xəstəliklərlə bağlı araşdırıb plakat hazırlamalıdır. Tapşırıb. Fən daxili inteqrasiya var. Üstəgələk, biz burada fənlər arası inteqrasiyanı gördük. Və belə bir şey həyatla əlaqəlidir. Axı, biz həyatda da yoluxucu xəstəliklərə yəni yoluxa bilərik, maarifləndirmək. Həyatla bağlıdır, bununla bağlı bir addım atmaq lazımdır, həyatda tətbiq etmək tələb olunur. Ona görə cavab fənlər arası, fənin üstü və fən daxili. Düzgün cavab bu olacaq. Gəldik 59-a. Az müddətdə daha çox şey öyrənmək üçün özün üçün ən rahat yol hansıdır? Az müddətdə daha çox şey öyrənmək üçün özün üçün ən rahat. Özüm üçün deyirsə, metakognitiv biliyi görürsən. Metakognitiv biliyi biz daha çox görürük taksonomiyanın dəyərləndirmə mərhələsi. Mən özüm üçün qiymətləndirirəm mənim üçün nə yaxşıdır, nə pisdir. Mənim üçün rahat olan yol nədir? Ona görə cavab olacaq dəyərləndirmə C variantı. 60-a baxırıq. Hansı fikir yanlışdır? Səhvi soruşur məndən. Özün qiymətləndirmənin aparılması şagirddə metakognitiv bacarıq inkişaf etdirir. Düz. Özün qiymətləndirmə metakognitiv bacarıqlardan biridir həmçinin. Təlim nəticəsinin fəaliyyət hissəsi şagirdin fəaliyyətini əks etdirməli və ölçülə bilən olmalıdır. Əlbəttə ki, düzdür. Problem həll etmə bacarığı hər kəsdə inkişaf etdirilməlidir. Çünki bu həyati bacarıq istənilən sahədə çox vacibdir, tamamilə doğrudur. Daha sonra deyini saxlayıram. Yaradıcı düşüncəyə malik olan insanlarda tənqidi təfəkkür yüksək inkişaf etmiş və onlar problem həllinə yeni yanaşma nümayiş etdirə bilər. Düzdür. Onsuz da yaratmağa gedən yol. Yaradıcı təfəkkürə gedən yol tənqiddən keçir də. Bəs təfəkkürlərin ardıcılığı da belədir. Məntiq, tənqid, yaradıcı. Taksonomiyada da tənqidi təfəkkürdən sonra, dəyərləndirmədən sonra yaratmaq gəlir, o da yaradıcı təfəkkür. Yəni bu sizi çaşdırmasın, bu doğru fikirdir. Yəni yaradıcı düşüncəyə malik olan insanlarda tənqidi təfəkkür də yüksək inkişaf etmiş olur. Onsuz da tənqiddən keçib yaradır.
və problemin həllinə yeni yanaşma sərgiləyirlər. Düz. İndi D variantına baxaq. Məntiqi təfəkkür daha çox inkişaf etdirilməsi şagirdə problem həll etmə, təhlil etmə bacarığını formalaşdırır. Problem həll etmə və təhlil etmə bizi tənqidə də aparar, yaradıcılığa da aparar. Məsələn, daha çox tənqiddə görə bilərik. Ümumiyyətlə, problem həll etmə kompleks bacarıqdır və biz tənqidi təfəkkürdə də problem həll etməni görə bilərik. Yaradıcı təfəkkürdə də problem həll etməni görə bilərik. Hətta tənqidi təfəkkürün şagirdlərdə formalaşdırdığı bacarıqlar var idi. Müşahidə, təhlil, nəticə çıxarma, daha sonra fikri ifadə etməklə bağlı, fikir və ünsiyyətlə bağlı və eyni zamanda problem həll etməklə bağlı. Bu bizi tənqidə aparacaq. Bu bizi tənqidə aparacaq. Məntiqi təfəkkür problemi sadə yolla həll edir. Əlaqə qur, oxşarlığı tap, fərqi tap, hesabla, vur, böl, çıx, oxşar fərqli cəhət, ümumiləşdir, qruplaşdır. Deməli, bu variant səhvdir. 60-da cavabımız olacaq. D variantı.